Çox təəssüf ki, Azərbaycan xalqına deyilən kimi Ermənistan kapitulasiya aktına imza atmayıb. Əksinə, başı pozuq erməni separatçıları revanşa hazırlaşırmış kimi görünür. Bu dəfə isə bölgəyə özünü zorla pərçim etmiş Rusiyanın dırnaqarası sülh məramlarının birbaşa dəstəyi ilə aylar əvvəl Azərbaycan xalqına artıq təmas xəttinin olmadığını, heç bir statusdan söhbət belə getməyəcəyini deyirdilər. Bu gün isə tam başqa şeylərin şahidi oluruq. Separatçı rejimin terrorçu başçısı Arayik Artunyan yeni tikilmiş təngərləri və erməni silahlı birləşmələri ilə görüşündən video material hazırlayaraq yayımlayıb. Belə çıxır ki, Rusiya Xarici İşlər Naziri Lavrovun bir müddət əvvəl dilə gətirdiyi Dağlıq Qarabağın statusu ilə bağlı fikirləri birazdan yenidən masaya qoyulacaq. Açıq görünür ki, Rusiya sülh məramlıları 10 noyabrda bircə qəbul edilmiş bəyanatın demək olar bütün bəndlərini pozurlar. Bəyanatın 4-cü bəndində yazılır ki, Rusiya Federasiyasının sülh məramlı kontingenti erməni silahlı qüvvələrin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış hazırki müddəanın tətbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq 5 ilə qədər uzadılır. Ancaq Rusiyanın bu gün həyasızcasına atdığı addımlardan da görünür ki, onlar Qarabağdakı erməni silahlarının çıxarılmasını nəinki istəmir, hətta artıq onları silahlandırmaqla, onları yeni tikinti materialları verməklə, yeni istehkamlar düzəltməyə yardım edir. Belə olan halda Azərbaycan hakimiyyəti heç nədən çəkinməyərək, xalqımıza güvənərək, dövlətimizin ərazi bütövlüyünə hörmətsizlik edən, ərazilərimizdəki terrorçuları dəstəkləyən bir ölkənin ölkəmizə sülh məramlı adı ilə gətirdiyi hərbi qüvvələri dərhal geri göndərməlidir.